Sen bedeli kadın alım, gözün aydın olsun. Yazıplar, ben yazmamışam. Yazanlar böyle yazıp ki, her bir evlada şeref, şöhretle şan atadır. Başa taz, kalbe ferek, taht-ı Süleyman atadır. O da vaktinde vere borcunu evlada gerek. Çünkü evladı için sahibi sultan atadır. Hürmetin sakla ginen daima alemde onun, dünyaya bahşeden seni ay asabil bela, bak böylece Mehmet Ali atadır. Ona göre de azim ata yeri, görmeyesiz hata yeri, koy balalara toy nişan olsun, orada da olsun bile kardeşimiz kimi aziz ata yeri. İsterim sözü sana verem, sen de bir kelmezlerimize bir hoş geldin diye konaklarımıza, sonra bir kışkırık kovarak götürek buradaki düz ses sorağı geçsin Cabrail'e göre çatacak mı? Ya Allah! Sağ ol, sağ ol Elbrus Melli, ben sizi salamlayıram. Bizim Cebrail balalarını möhtərəm hamısı. Allah size son sağlığı versin. Biraz uyğur verin, sesim temperi zayıf. Ha yoldaşlar, burada benim en aziz adamlarımdır. 45 illik, ne bileyim az kalır 50 il ola ki yoldaşlık eləyirik. Gençler var, o benim oğlumun dostlarıdır, hoş gəliblər. Mən bir oyun iki qat sevindim. Həmi, axırıncı oğlum bana fikir et deyir ki, mən səndən tez tərpəndim, sənin yaşım çox olduğuna bakma. Mən uca qutarmışam, sən indi qutarırsan uşaqları. Ha, fikir et, qadan qaldım sən. Yani mən də attım o subaylığın daşını, qoşularım sana evi yoktu. Sağ olun, çok hoş gelmişsiniz. Hamınızı öpürəm. Mənim sevincim, yani trainoydu. Allah size can sağlığı versin. Qadanız alın. Mən borçlu qalım sizə, balalarınızın böyük toyuna, küçük toyuna, opşu toylara. Öpürəm sizi, sağ olun. Sağ olun. Məhərrəm bəlim, hoş gəlmin sənə. Sağ olun. Yaxşı alqışlayaq. Maşallah olsun, siz qəşən-qəşən yeyibişmişsiniz, bir daha hoş olsun. Beləcə, qardaşımız, Məhəmməd Əli qardaşımız, mən istəyirəm sənə bir əziyyət verəm. O, biraz əziyyət işdi, bil, aha, əl getdi cibə, bilirəm də, o iş əziyyətdir. Amma sən gülləndir, biz də dilləndirəcəyik Allah qoysa. Allah xeyirli eləsin. Beləcə, qardaşımız verdiyi izin, nuş eyləyib şərab sizin. Qohum, qardaş, zaman zaman, dostlar, deyəcəklər sözün. Toyunuzu təbrik edək. Əsabil bəy, bu gözəl günün mübarəkdir, mübarək. Allah hamınıza can sağlığı versin. Hamımızın gözü aydın olsun. Bugün musiqi çələngimiz bəzəyəcək burada. Demək olar, 8-i, 9-u Cabraillı, biri yox, amma o da Cabraillidir. Tabi burada azlıq çoxluğa tabidir. Eləmi? Ona görə də hamısını tanıyırsınız. Zaman zaman ola bilsin ünvanlara gedəcəyik, Allah qoysa. İstəyirəm dərhal musiqiyə söz verək. Qəşək rəqsiniz gəlsin elə. Diyanı bata da burada da. Qol qaldırıb bir qəşək. Bəli! Ay maşallah! Nə tər moda düşmüşdüysə, mən çalışdım, Bakıdaydım mən. 67-ci ildən şəhərdə oluram. Gənc idim, təzə-təzə başlaydım mahnılardan, zaddan oxumağa, dedim aya. Qoy gedim bir dəfə rayona, o kişiyə bir qulasım görüm, nə məsələdir, yaman tərifləyirlər. Getdim Sultanlı kəndi vardı, indi olmasın. Getdim orada, toyda, bu da tanımır məni, əzizim, qardaşım, ya Allah, xoş gördük. Nə tər oxuduysa dedim, valla, əhsən əhsən, o Bakıya səs sorağı gəlməsinin doğrudan da mənası varmış. Elə belə adı çıxmayıb. Möhtəşəm bir oxumaq, möhtəşəm bir ifa, neçə illər Cəbrail cəmaatının, ətraf rayonların qəlbində yurt salan Sədaqət müəllim, bax burada, bugün buradadır. Xoş gəlmişsən qadan alım. Mən arzulayıram sənə sağlamlıq birinci. Hər şeyin başında sağlamlıqdır. Yaşında çox demirəm, 100 olsun, qəddi qamətində belə düz olsun. Sən də burada... Xaloğlum da burada, Hüseyin. Və
müəllim burada. Dedi ki, müəllimimdir. Bu müəllim böyük sözdür. Müəllim olan yerdə sakit qalarlar. Mən istərdim ki, sizdən imkan varsa, vaxtınız varsa bir möhtəşəm alqış gəlsin qardaşlarımızın şərəfinə. Əliniz qolunuz var olsun və söz sizin olsun. Buyurun. Hörmətli qonaqlar, əziz məclis iştirakçıları. Hamınızı salamlayıram birinci növbədə. Neçə elə dostlar var ki, 20 ildir görmür. Məmmədəli, ona görə sən ucalıqdasan ki, bugünkü toy mərasiminin bir neçə gözəl məqamları var. Həmi birinci şərtdir ki, bəyimiz, gəlinimiz xoşbəxt olsun. Əsas şərt budur. İkinci ondan ibarətdir ki, sən bir ata kimi Allah oğlanlarının canını sağ eləmişsin. Hamısını toyun eləmişsən, deyəsən axırıncı bizim bu ərköyün əsabidir. Hə, bu da böyük bir işdir ki, sən bunu da öhdəsindən gəlirsən. Canın sağ olsun, gözün aydın olsun. Üçüncü məqam odur ki, ürəyim dağa dönür ki, Cəbrail balaca inzibati cəhətdən, coğrafi nöqteyi nəzərdən kiçik bir rayonun bu qədər gənc, biraz da yaşlı, orta yaşlı sənətçilərimiz var. Görürsən, bu cavanları görəndə ürəyimiz dağa dönür. Burada gitara, bir yax müşayət eləyir. Dərk deyirəm, kimdir bu? Deyirlər, Cəbrail. Bu kişi də Allah atasına qəni-qəni rəhmət eləsin. Gözəl sənət. Yerində, yurdunda gözəlsəniz, anar. Həməşə Bakı qəsrin sasının qabağına gələndə deyirdim, anar, mən kirviyəm, el sizin ana, gəl görüş mənim ana. Yadan düşür ana. Anar da ad çıxartmış bir sənətçi. Nağaraçı, gözəl. Hamısı gözəl, bunların hamısı. Hə, ona görə Məmmədəli, çox sağ ol. Bunları gətirib təbliğ eləyirik. Bu sənətçilərə, bunların hamısına uğurlar diləyirik. Bir də bu sənin gözəlliyi, toyunun gözəlliyi bir də odur ki, xalaoğlumla o ilə əl dalaşmışdım bir toyda. Dünən barışmışam, bugün isə daha şən musiqi sədaları altında barışıram. Bir də xalaoğlum deyir ki, mənim xətirimə dək. İndi sizə bir seyyah kimi eləyir eləsin. Bir daha hamızı yenə təbrik eləyirəm, mübarək olsun deyirəm. Musiqi meydanın aşır təhkirən insan Abelə musiqi meydanın aşır təhkirən insan Sənətdə sənətkar kimi meydan elədin sən Səsində nitqində təsnifdə muğamda Sənət aləmində meydan elədin sən ay əman Ay əman Haçan nəğmən ilə öçəməndən bala Bülbüllər yavazına heyran elədin sən Ey ünlü sənətkar Belə qəfil gedişilə Hal əhlini hicrində pərişan elədin sən Aman, aman, aman Aman, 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 ay bilələri çadır çaya, ay bilələri çadır çaya, çox gəlmişəm
Sözler etmedim, sağ ol. Sesim var olsun, özüm var ol. Allah sana değmesin.